Yeah. Another one of those. This is for my nigga Q. Down to earth, joint peace, baby. You know how we roll. There's so many that don't know. Əzələ kütləsini artırmaq istəyən idmançılar protein tozlarından istifadə edirlər. Bugün o haqqında danışacağım. Nədən hazırlanır, nə vaxt istifadə olunur, zərərləri var yoxsa yoxdur, hansı formada istifadə olunmalıdır. Yediyimiz qidaların içərisində bədənimizə 3 şey gedir. Karbohidrat, yağ, bir də zülallar. Bunu elmi tərəflərini qırağa qoyub daha rahat, asan yolla izah edəcəm. Karbohidratlar xəmir və unlu şeylərdir. Yağlar heyvan mənşəli, bir də bitki mənşəli ola bilər. Heyvan mənşəli bu quyruq yağıdır qoyunun, ya da ətin içərisindəki piydir, budur. Bitki mənşəli olanlar bu günəbaxan yağı, zeytun yağı, qarğıdalı yağı, ya da indi bu saydıqlarım maye halındadır. Bərk halda palma yağı var məsələn. Normal şəraitdə də qatı haldadır, maye halda da ölür. Bir də var trans yağlar. Bu normal maye yağlardır, bitki mənşəli. Bu da kameramanda, bir şey eşidən kimi o dəqiqə gülür. Bu yağlar bitki mənşəlidir, maye halda olur, amma bunu emal edirlər. Hidrogenli bir mühitdə qızdırırlar, ona görə yağlar bərkir. Məsələn, margarin yağları var. Ya da bəzi yağlar var ki, istədiyiniz qatılıqda ola bilir. Səhər tezdən reklamlarda göstərirlər, çörəyin üstünə sürtüb yeyirlər. Bir yağ ya donmuş halda olur, ya maye halda. Bu halda necə ola bilir? İçindəki hidrogenin miqdarına görədir. Bu da sağlamlığa çox ziyanlıdır. Bu trans yağlar, hidrogenləşdirilmiş yağlar dediyimiz şeylər. İndi gəlirik zülallara. Zülallar bədənimizi yeniləyən maddələrdir. Protein zülalın ingiliscə adıdır. Protein və zülal eyni şeydir ikisi. Bədənimizi yeniləmək deyəndə burada həm hansısa bir yaralanmalar zamanı öz-özünü bərpa eləməsi cəhətdən var, həm də ümumiyyətlə insanın inkişaf prosesində, böyümə prosesində lazım olan maddədir proteinlər. Əzələlərimizin çox böyük bir hissəsi proteinlərdən ibarətdir, yəni zülallardan. İnsanın gündəlik protein ehtiyacı var. Bu, normal insanlarda öz çəkisi nə qədərdirsə, məsələn 70 kiloyamsa mən, hər kiloya 1 qram gündəlik protein qəbul eləməliyəm, normal inkişaf üçün. Kişilərdə 1 qramda, qadınlarda 0.8 qram. 70 kiloluq bir qadın gündəlik 56 qram protein qəbul eləməlidir. Bir də var məşq eləyən, əzələ kütləsini artırmaq istəyən insanlar. Məşq zamanı nə baş verir? Əzələlərdə mikro yırtılmalar yaranır. Protein dediyimiz şey bunu bərpa edir və bizim əzələ kütləmizi, o ət hissəmizi artırır. Buna görə məşq elədiyimiz zaman protein ehtiyacımız artır. Əgər əzələ kütləmizi artırmaq istiqamətində məşq eləyiriksə, gündəlik protein ehtiyacımız çəkimizin hər kiloqramına 1.5 ya da 2 qram miqdarında. Məsəl üçün yenə deyirəm, mən əgər 70 kiloyamsa, gündəlik 130-140 qram protein qəbul eləməliyəm. Bu proteinlər düzgün bir qidalanma proqramı ilə əldə oluna bilər. Məsələn, mən özüm belə bir qidalanma proqramı qurmuşdum. Hamısı, bütün hissələrini deməyəcəm, amma kilit nöqtələrini deyəcəm. Bir yumurtanın içərisində 6-7 qram protein olur. Səhər 3 dənə yumurta yeyəndə, 200 qram da süt içəndə, sütün 100 qramında 4 qram təxminən protein var. Burdan səhər müəyyən qədər proteini alırıq. Günorta toyuq yeyə bilərsiniz. Toyuq döş ətində hər 100 qramında 30 qrama yaxın protein var. 200 qram toyuq yesəz, burdan da 60 qram əlavə protein aldınız. Axşama da makaron və mərci, ən əl çatan şeylər. Mərci paxlallarda ümumiyyətlə protein miqdarı çoxdur. 15-20 qram arası hər 100 qramına görə paxlalı meyvənin növündən asılı olaraq protein miqdarı var. Bir də makaronlarda da 10-11 qram qədər protein ola bilər. Bunların hamısını yediniz. Gündəlik protein ehtiyacımız nə qədərdir demişdik? 70 kiloqramlıq bir insan üçün 130-140 qram. Siz tutaq ki, bunun 110-115 qramını aldınız yediyiniz qidalardan. Amma yerdə qalıb 140 qrama çatmaq üçün hələ bir az da. Bu 70 kiloqramlıq bir insan üçün danışıram. Əgər 80 kilosuzsa, sizin gün ərzində almalı olduğunuz protein 150-160 qram arasıdır. Əzələ kütləsini artırmaq istəyən insanlardan ötürü danışıram. Bu zaman protein tozundan istifadə edirsiniz. Protein tozu qida əlavəsidir, supplement deyirlər. Qida proqramınızı dəstəkləyən bir əlavədir. Dedik ki, 100 qram makaronu 10 qrama proteindir. Yerdə qalan yağlar, karbohidratlar və s. Bunları bədən götürəndə 10 qramı gəldi protein kimi. Qalan hissələr də getdi enerji kimi. Yarısı bağırsaqlarda sovrulur və qalanı atılır. Amma protein istifadə elədiyimiz zaman o saf haldadır, bədəndən atılmır. İndi sadəcə birinin hazırlanma formasını deyəcəm. Whey protein pendir suyundan hazırlanır. Pendir istehsalı zamanı orada su qalır. Həmin su atılmır, təkrar istehsal olunur, təzyiq altında müxtəlif filtrlərdən keçirilir və saf halda protein yaranır. Siz ondan, əgər 100 qram qəbul eləsəz ki, məsləhət deyil bir dəfə 100 qram, tutaq ki, 100 qram qəbul eləsəz, onun içərisindəki 90 qram miqdarını bədəniniz çəkəcək özünə.
Belə baxanda səmərəli bir qida növüdür ki, məsələn oturub 300 qram əti çeynəyirsiniz, mədəniz gücə düşür və s. amma onu su ilə ya da sütlə qarışdırıb içirsiniz, tez bir zamanda soğurulur. Bunun mənfi tərəfləri də var, bunu birazdan deyəcəm. Demək istədiyim nöqtə nədir? Əgər toyuq yeyəndə sizə necə təsir eləyirsə, protein tozu da o cür təsir eləyir. Protein tozu o demək deyil ki, siz onu için yatın, əzələriniz inkişaf eləyəcək. Əzələni inkişaf elətdirən şey idmandır. İdman sizin bədəninizi inkişaf elətdirir. Özü-özünü bərpa eləmə sürəti aldığınız protein miqdarına görə artır. Daha sürətli olur. Əzələriniz daha çox inkişaf eləyir. İndi bu protein tozu hansı hallarda istifadə olunmalıdır? Tövsiyə olunan istifadə, tutaq ki, gün ərzində 140-160 çəkinizdən asılı olaraq protein miqdarı qəbul eləməliydiniz. Səyahət eləmisiniz ya da işlərinizlə bağlı hansısa öynəni çatdıra bilmədiniz, günorta öynəniz və ya gecikir. Onun əvəzinə shakerda, shaker dediyimiz banka kimi bir şeydir. İçinə su ya da süd, indi protein tozu nə ilə qəbul eləmək isə tövsiyə olunubsa, onu qəbul edirsiniz və həmin öynənin proteini almış olursunuz. Bu hər gün, yo mən səhərlər çox yemək yemək istəmirəm, bir stəkan çay için bir de protein eləyim, 30 gramı ondan alım, günorta da çox yemək istəmirəm, onu alım, olmur. Niyə olmur? Araşdırmalar zamanı meydana çıxıb ki, proteindən həddən artıq istifadə böyrəkdə və ürəkdə problemlər yaranır. Başqa problemləri də onlar daha az görülüb, ona görə onlardan danışmıram. Amma son nəticədə o proteinin son məhsulunu böyrəklər süzür. Ona görə davamlı istifadə belə olunsa, arada bir həftə, iki həftə fasilə verilməlidir. Peşəkar idmançıların tövsiyə elədiyi nədir? Lazım olan protein, yəni zülal miqdarını qidalardan təbii formada alın. Əgər dediyim şeylər varsa, səyahət edirsiniz, öynəni çatdıra bilmirsiniz, belə problemlər varsa 2-3 gündə bir protein dəstəyi ala bilərsiniz. Bədənimizə nə, hansı formada lazımdırsa o təbiətdədir. Təbiətdən kənarda qablaşdırılmış, emal olunmuş, üstünə marka vurulmuş bir şey varsa protein tozu kimi, onlar mütləq hansısa bir zərəri var bədənimizə. Sağ olun, sağlam qalın. What we seeing is the streets, the cops, the system, harassment, the ox, get shot, go to jail, or get your ass kicked.